Salam qızlar, kanalıma, yeni videoma hoş gəlmişsiniz. Sizinlə bugün gördüyünüz o gözəl tortun hazırlanmasını paylaşacağım. İnci qabığı üçün özüm əlimlə Google'dan açdım, baxdım. Belə balıq qulağının şəkilini tapdım. Ona baxıb kəstim əlimlə, kəstim kağızdan özümə belə bir qəlib hazırladım. Onun üzərində kəstim belə qabığı. Mastikaya vurduğumda bu arada taylısıydı, tez bərkisin deyə taylıs vurdum. Bərkisin, şax dursun, yıxılmasın, çünki bu inci qabığı, üst qabığıdır bu. Çəkdim şəkilin üzərindən, üzərində xəttlədim bu şəkildə. Daha təbii görünsün deyə üzərində xəttlədim. Gül düzəltmək üçün olan bu lövhənin üzərinə qoydum. Bu arada bu lövhə maçalka kimidir, amma maçalka kimi də çox elə yumuşaq da deyil. Qoydum üzərinə, xəttlərini dərinləşdirdim, görünüşü qəşəy olsun deyə. Bu gül açıcı ilə də içərisini belə dərinləşdirdim. Bunun alətdən yoxdursa qızlar, balaca çay qaşığı ilə də bu hərəkətləri, bu şeyləri eləyə bilərsiniz. Çay qaşığının arxası ilə də eləmək olur. Çöplər taxdım, şiş çöplər. Bu arada bu çöplər də marketlərdə satılır. Bir paçkası 1 manatdır deyəsən. Marketlərdən əldə edə bilərsiniz. Tort ləvazimatlarında da olur, çoxusunda olur görmüşəm. Şiş çöplərini də taxdım. Altlarına da belə safetkalar qatladım, qoydum ki, istədiyim kimi biraz belə qapanırmış kimi görüntüsü olsun. Qoydum gecədən səhərə bunları qurumağa. Bu arada qızlar, inşallah sevərək, bəyənərək izləyərsiniz, bəyənsəniz. Videonu bəyənməyi, like etməyi unutmayın. Rəylərdə ən azından bir dənə salam yazsa çox şad olaram. Çünki izlənməmiz çox gözəl olur qızlar. Çox sağ olun izlədiyiniz üçün. Allah razı olsun. Amma rəylər çox az olur, bəyənilər çox az olur. Bu bəyəniləri xahiş edirəm, mənə nəsir cəməyin. Çünki bu kanalımın inkişafında, digər insanların qabağına çıxarmağında YouTube bəyənilərə baxıb kanalı ilə inkişaf elətdirir. İnşallah bəyənləri əsirgəməzsiniz. Burada da adi mastikanı götürdüm. Belə uzun sov elədim. Burada da bunun adı düz gərək bilmirəm nədir bu. Dənizin içərisində olan hansısa canlının qabığıdır bu da. Bunu hazırladım. Mənə atılan hazır tort şəkilin üzərində də var idi. Amma o biraz cobit idi o tort. Xoşuma gəlmədi. Düzü gərək belə bir söz deyim mən sizə. Mən heç vaxt mənə atılan tortları tam olaraq pişirib hazırlaya bilmirəm. İndi burada tortun şəkilini qoyacağam. Onun üzərində cobut idi bu bəzəkləri, bu əşyaları, belə deyim. Mən başqa cür elədim. Hər dəfə, hər tortdan ötürü hazır şəkil atılsa da girirəm o torta uyğun, baxıram başqa tortlara, baxım görüm özüm nəsə əlavə edə bilərəmmi, ya bəlkə başqası daha gözəl idi bunu, baxım ona daha gözəl olsun. Ona görə qızlar, mənə tort zakaz verəndə gözləməyin ki, nə vermişsiniz, onu da götürəcəksiniz. Yaxşı olur ki, pis olmur. Bir çox tortları da həmişə el eləmişəm, şəkilini qoyuram kənara. Yəni, mənə zakaz ediləndən həmişə çalışıram ki, öz dəstə xəttimi qoyum tortun üzərinə, daha gözəl olsun. Kənara da şəkilini qoydum tortun, görürsünüz, burada biraz fərqlidir. Müştərinin özü üzərində ulduzlar istəməli deyə onları hazırlamadım. Məndəki tort isə biraz tamam fərqli çıxmışdı. Nəsə qızlar, bu arada sifariş vermək istəsəniz, mənə tort sifarişi, mənim tortlarımın dadına baxmaq istəsəz, Instagram səhifəmi altda yazıb qoyuram, videonun içərisinə də qoyuram. Oradan baxıb, Instagramına keçid edib, oradan yaza bilərsiniz. Balıq qulağının içi üçün belə bir balanç düzəltdim. Onu elə bildim çəkir, amma kamera çəkməyibmiş. Çəkmək düyməsinə basmağı unutmuşam. Kameranın ışığı yanırdı, elə bilmişəm çəkir. Hazırladım qızlar, bunları qoydum. Gecə saat 2 idi bunları qurtaranda. Yığdım bir padnosun içinə, qoydum səhərə kimi qurusun. Adını da kəstim. Qızımızın adı İnci idi, 20 yaşı olurdu. Onu da dedim, hazırlayayım, qoyum bir dəfəlik. Çünki bu tortu səhər tizdən saat 8-ə qalmış verməli idim. Dedim, hər şey hazır olsun. Bir dənə üzərinə düzüb elə verərəm. Qızlar, bu arada demişdim biskvitin çəkəcəm videosunu hazırlanmağını. Bu tortumuz 1 kilo yarım idi. 4 yumurtalıq biskvit idi. 4 yumurtalıq biskviti də
Güyanı evdə heç kim özünə bişirəndə 4 yumurtalıq bişirmir, ən azı 6 yumurtalıq bişirir. Ona görə çəkmədim ki, bir dəfəlik böyük tort resepti olanda onu çəkərəm, açıq aydın. Yəni bunu, mənə də gəlir bu 4 yumurtalığı heç kim bişirməz, çünki çox balaca olur. Bunu da məndən 4 nəfərlik istəmişdilər bu tortu, ona görə belə bir balaca tortdur. Qızlar içini yenə qaymaqla elədim, kənarlarını isə krem şanti ilə elədim. İstədim qaymaqla eləyim, balaca tortuydu, dedim ki, qaymaqla eləyim. Sonra buzdamaya qoyacağım üçün, buzdamaya qaymağı qoyanda çatılar əmələ gəlir. Ona görə fikrimi dəyişdirdim, şanti ilə elədim. Bu, zərboyadan istifadə elədim, bunun da hər yeri qızlı kandilin olub. Bu, mirvari tozu kimi gedir, mirvari tozu kandilin. Bunun içərisinə yenə spirt qatdım, spirtlə həll elədim. Mirvari parıltısı vermək üçün mastikalarımızı, figurlarımızı belə hamısını kandilinlədim. Gördüyünüz kimi parıldayır, bilinir. Hələ mən bunu axşam çəkmişəm, işıq zəif idi, ona görə çox elə bilinmir. Təbii, belə gözlə baxanda çox gözəl idi, çox möhtəşəm parıldayırdı. Qızlar, spirt bildiyiniz kimi deyə bilərsiniz ki, spirtlə eləyəndə bəs haram ola bilər. Yəni isə gördüyünüz kimi içərisinə yenidən spirt döydüm. Çünki spirt uçur, ancaq boyanın özü qalır. Biraz da vaxt keçdikcə nəlbəkin içindəki də spirt uçmuşdu, boya qalmışdı. Ona görə yenidən spirt əlavə elədim. Bu arada qızlar, videonu bəyənməmisinizsə, bir dənə bəyənə atmağı unutmayın. Bəyə qədər izləmisinizsə, deməli maraqlıdır ki, izləyirsiniz. Bir dənə bəyəninizi məndən əsirgəməyin. Balıncın üzərini qızılı kandilin boyası ilə boyadım. Bunu da yenə spirtlə həll eləmişəm. Mirvarini də, üzərindəki böyük mirvarini də bu mirvari tozu kandilin ilə boyadım. Tortumuz hazırdır qızlar. İnşallah sevdiniz, bəyəndiniz. Mənim üçün də çox maraqlı bir tort oldu. Bu müştərim həmişə çox gözəl, zövqlü bir xanımdır. Həmişə qeyri-adi tortlar istəyir. Belə zövqlü müştəriləri mən də çox istəyirəm. Həmişə qeyri-adi tortlar atır. Yəni, eyni tortları təkrar istəmirlər. Sevərək hazırladım bu tortu da. Videonu bəyəndinizsə qızlar, like etməyi unutmayın. Rəylərdə də məni tək buraxmayın, ən azından bir dənə salam sözünü yazın, ya bir simalik qoyun.
Hələlik Allaha əmanət olun, yeni videolarda, yeni vloglarda görüşmək üzərə. Sağ olun, sağlıqla qalın.